Qafqaz və Lerik dağlarının məhsulu olan bu təbii bal 1001 dərdin dərmanıdır. Ekranda gördüyünüz nömrələrə zəng etmək kifayətdir ki, möcüzəvi faydaları olan bu balı evinizə gətirək. Elə indi sifariş eləyin. Çatdırılma pulsuzdur. Qarabağ üçün həyəcan siqnalı sonra gəcəcək. Bütün olub bitənlərdən xəbərdar olacaqsınız. Videonu sona kimi və diqqətlə izləyin kanalımıza abunə olun və videonu maksimum şəkildə bəyənin ki, düşmənin kanalımızı şikayət eləmək cəhdləri uğursuz olsun. Ermənilərin yaxın şərqdən Azərbaycanın işğal olunmuş ərazilərinə köçürülməsi məsələsi separatçıların yeni başçısı Arayək Arutyunyanın öz Twitter səhifəsində Livan ermənilərinin işğal olunmuş ərazilərə köçürülməsinə başlanılması barədə elan verməsindən sonra artıq ciddi bir məsələyə çevrilib. Məqsəd Dağlı Qara Qabağdaşı demografik vəziyyəti kökündən dəyişdirmək olan qarşı tərəfin bu addımı Azərbaycan üçün hərbi variantdan başqa heç bir həll yolu qoymur və bu günlərdə Azərbaycan prezidenti administrasiyasının beynəlxalq əlaqələr şöbəsinin müdiri Hikmət Haciyev cəbhə bölgəsinə səfər eləyib. Yeni Sabah xəbər verir ki, Aynanın mövzuya dair suallarını rusiyalı politoloq Qriqori Tramfiçuk cavablandırıb. Ermənilər artıq Livanndan gələn ilk köçkünlərin olduğu bir video yayıblar. Bu qərar nə qədər qanunidir və beynəxalq qurumlar bu prosesin qarşısını necə ala bilər? Hər şeydən əvvəl bu mövzu vəziyyəti zondaj eləyir və belə bir planın reallaşdırılmasının nə dərəcədə mümkün olduğunu yoxlayır. Bundan sonra daha spesifik parametrlər müəyyən edə bilər. Yəni miqradların sayı, məskunlaşdıqları ərazilər və s. Ənjarab Velja beynəlxalq ictimaiyyətin beyninə bu məsələni özlərinə sərf eləyən formada yeritməyə çalışırlar. Əcnəbi həmvətənlərini çətin gündə qəbul etmək Yerevan tərəfindən bu bölgəni gücləndirmək üçün ən yaxşı seçim ola bilər. Çünki onların gəlişi birbaşa Ermənistan vətəndaşı olan çağırışçılar üzərindəki yükü azaldacaq. Bu köçkünlərin, qaçqınların nə adlandırılmasından asılı olmayaraq, düşərgələri qoşuların təmas xəttində əlavə bir bufer ola bilər. Beynəhal qurumlar və müşahidəçilər hələlik tez şəkildə ötürülən bu məlumatdan heç də narahat görünmür. Avropanın baxışısısa belədir. Əslində Suriyə, Lüban və digəri qaynar nöqtələrdən insanların çıxması üçün yeni yerləşmə mərkəzləri tapılsa, ümumiyyətlə Avropa İttifaqı üçün də faydalı olardı. Çünki Türkiyə belə qaçqınların qəbul problemi ilə bağlı getdikcə daha çox tələb yaradır. Buna görə də Ermənistanın nəzarəti altındakı ərazilər bu mənada yaxşı bir seçim kimi görünür. Bu mövzuda heç kim heç nəyə dayandırmayacaq. Hər şey yalnız Yeravanın öz həmvətənlərinə kömək etmək istəyini bəyan eləyəcək təşəbbüsündən asılıdır. Yaxşı. Niyatətin Minsk qrupunun həmsədirlərindən biri olan, həmişə vəziyyəti gərginləşdirməməkdən maraqlı olduğunu bəyan edən Rusiya bu prosesə heç bir şəkildə müdaxilə elmir. Əgər belə bir proses kütləvi xarakter alarsa, nəzəri olaraq Rusiya Federasiyasının Atətin Minsk qrupundakı nümayəndəsindən bir açıqlama gözləmək olar. Lağçin qaçqınları Qaraqay ərazilərinə silahlılar adı altında köçmək fikrində değillər. Buna görə də belə bir köçürülmə xüsusən rəsmi səviyyədə qəzəb dalğasına səbəb ola bilməz. Hər halda problemin rezonans səviyyəsi Azərbaycandan asıldı. Rəsmi Bakı bu məsələni sərsək şəkildə həmsədrlər qarşısında qaldırarsa, o zaman hansısa inkişaf əldə edəcəyi ehtimal olunmur. Ancaq müşahidəcilərdən, nəzarətçilərdən və bundan daha vacib mövzularda belə xüsusi bir reaksiya görmədik. İki ildə danışıqlar prosesinin mahiyyətini dəyişdirən Nikol Paşinyanın Qarağaq tezislərindən sonra da onlar susdular. Beləliklə, qaçqınlarla bağlı situasiyada vəziyyət həmsədirlər üçün daha asanlaşır. ATƏT-in Minsk qrupu bu vəziyyətə hansısa şəkildə təsir göstərə bilərmi? Nəzəri cəhətdən əlbəttə eləyə bilər. Çünki bu vəziyyət ATƏT-in Minsk qrupunun səlahiyyətinə aiddir və Qarağaq və ətrafındakı vəziyyətə təsir göstərir. Amma praktik olaraq yox bu qrup 2016-cı ilin aprel və 2020-ci il iyul aylarında baş verən mini müharibələrdən də aydın şəkildə göründüyü kimi, müfəttiş rolunda yalnız rəsm olaraq insidentləri siyahı alır və praktik olaraq vəziyyətin həllinə təsir göstərmir. Bu qrup iki ölkənin orduları arasındakı toquşmaları dayandıra bilmədi. Qaçqınlar məsələsi isə daha çox humanitar sahə ilə əlaqəli, yəni daha kiçik məsələ olduğundan ümumiyyətlə onun diqqətindən yan keçə bilər.